Növbəti iştirakçımızın oynamaq vaxtıdır. O uzun bir yol qət edib Qubadan Bakıya qədər bura gəlmək üçün. Milyonların şousunda Nailə Əlixanovanın oyunu. Hoş gördük Nailə xanım. Hoş gördük. Bizim sizinle görüşümüz ne kadar uzun müddət bundan önce planlanırdı. Siz ilk dəfə anketinizi ne kadar əvvəl göndərmisiniz? Təxmini yəqin ki, il yarım bundan əvvəl. Mən sizi görməyə çox şadam. Bilirəm Çox ki, siz kitabla çox yaxından bağlı olan insansınız. Bəli. Kitabxanada çalışırsınız. Bəli. Harda? Deməli, mən Quba rayonu Digah kəndi Fərhad Həmzəyev adına tam orta məktəbdə kitabxanaçı kimi çalışıyorum. Artıq 13 ildir. Oo. Kitabları çox sevirəm. Mütaliəni çox sevirəm. Buyurun. Sizin məktəbin şagirdləri necə sevirlərmi kitabları? Sevdirməyə çalışıram. Deyin. Maraqlıdır. İndi elektron kitabların olduğu bir dünyada onlar gəlib sizdən fiziki olaraq kitab götürürlərmi? Bəli, özdə böyük həvəslə. Adətən ən çox, həmişə əldə olan kitab hansıdır? Harry Potter fəlsəfə daşının sirri. Doğruda? Bəli. Maraqlıdır. Maraqlıdır ki, ümumiyyətlə o kitab, məktəb kitabxanalarının hamısında var, yoxsa? 3 il bundan qabaq, yəni məktəb kitabxanasına hədiyyə olmuş bədii ədəbiyyatın nümunələrindən biridir. Super. Siz bugün tək deyirsiniz. Ananız Raya xanımı salamlayıram. Xoş gördük. Qalır oynamaq. Nailə xanım, bu oyuna necə hazırlaşmısınız? Necə hazırlaşmışam deyəndə mənim üçün ilk önəmli ümumiyyətlə nəyisə dənəmək türklər demiş, yəni nəyisə sınaqdan keçirtmək. Ümumiyyətlə intellektual oyunlar uşaqlıqdan həvəsim var. Bu həvəsi də mənə anam yaradıb. Yəni ailəlikcə ümumiyyətlə bu intellektual oyunları izləməyi xoşlayırıq. Yəni Mənə gəlir ki, bugün olmalı olduğunuz yerdəsə. bəli, həm də sizinlə üzə oturmaq məncə bu da maraqlı Təşəkkür edirəm. Çox sağ olun, xoş sözlərə görə. Sizə 15 sual verəcəyim. Hamısına doğru cavab alsam 100.000 manat sizinki olacaq. Amma daha azını qazanmaqdan da qorxmayın. 5-ci suala cavab verəndə ilk itirilməyən məbləğ 200 manatı qazanmış olacaqsınız. İkinci itirilməyən məbləği oyunçular özləri seçir. Hansı sualı 5-ci sualdan sonra istəsələr, dəyərini sanki özləri üçün sığortalamaq naminə itirilməyən məbləğə çevirirlər. 3 köməyiniz var. 50-50-yə, dosta zəng və bir də tamaşaçıların köməyi. Hazırsınız? Bəli. O zaman milyonların şousu sizin için başlayır. İlk sualım sizə 10 manat qazandıra bilər. Yazıcı kitab təqdimatında kimlə görüşür? A. Azarkeş, B. Dinləyici, C. Oxucu, D. Qovməqrəba. Əslində burada maraqlı variantlar var. Məsələn, qohum əqrəbası ola bilər oxucususa, təbii ki, bu da ən böyük, yəni düzgün variant C bəndidir. Son qərarım C bəndi oxucu. C. Oxucu. Bəli. Amma bəzi yazıçılar öz kitabının təqdimatını adətən qohum əqrəbasının ətrafında edir. Ola bilər ki, o da onun oxucusudur yəni. İlk oxucu çox vaxtı qohum əqrəba da ola bilər. C. Doğru cavabdır, oxucu. Siz özünüz necə kitab yazmağa cəhd etmişsiniz? Əslində arzulayıram bir neçə il bundan sonra, hətta bəlkə bir 4-5 il bundan sonra motivasiya tipli bir kitab yazım. Çünki motivasiya mənim üçün önəmlidir. Motivasiya kitablarının çoxusu demək olar ki, oxumuşam. Ancaq mənə belə gəlir ki, motivasiya kitablarının yazılış dərəcəsi biraz o qədər də düzgün deyil. Məsələn, mən kitabımı belə adlandırardım. Necəsən əziz dost? Və yaxud özünə yaxşı bax dost. Yəni bu özünlə söhbət Yox, mənasında. bilirsiniz, yəni bu dəqiqə dövrümüzdə, yəni telekommunikasiya, ümumiyyətlə bu internet, inkişaf o dərəcəyə çatıb ki, biz artıq söhbət etmək yox, dinləyici axtarırıq sadəcə özümüzə. Yəni söhbət edəcək bir insan axtarırıq. Mən danışım, kimsə qulaq assın. Bəli. O danışmaq, dinləmək də yəni deyirlər anlamağın yarısıdır. Yəni bax bu dəqiqə məncə ən çox çatışmayan odur. İkinci sual. Bu sualı 20 manat qazandıra bilər. Ölkəmizdə neçə manatlıq əskinaz yoxdur? A. 1, B. 3, C. 5, D. 10. B. Son qərarım 3. Belə manatımız yoxdur, hə? Bəli, 3 manatımız yoxdur. 3 manatlıq yoxdur. Yoxdur. Sual doğru cavablandırıldı.
Üçüncü sual və 50 manat. Böyük Britaniyanı necə adlandırırlar? A. Birləşmiş Sultanlıq, B. Birləşmiş Padşahlıq, C. Birləşmiş Hersoqluq, D. Birləşmiş Krallıq. D son qərarım Birləşmiş Krallıq. Bu sualın da üstündən çox sürətlə keçmək istəyirsiniz. Yəqin ola bilər ki, yəni gələcək suallarda nəyisə izah etmək olmaz. Məncə bu qədər yəni asan bir sual idi. Ona görə Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığı tamamilə doğrudur. Dördüncü sual. 100 manat. Anatomiyada sümükləri digər sümüklərlə birləşdirən lifli birləşdirici toxuma necə adlanır? A. Bağ, B. Bostan, C. Tarla, D. Lək. Sizi qorxudan nəsə var oyunda? hələ ki yox. Əla, bu çox yaxşıdır. Ümumiyyətlə həyatda ən çox nədən qorxursunuz? Yox, qorxsam da çalışıram qorxularımın üstünə gedim. Nə yaxşı. Misal üçün olub hansısa qorxunuzun öhdəsindən bu yolla gələsiz? Əlbəttə çox. Qaranlıq qorxusu? Bəli, qaranlıq qorxusu da ola bilib. Sonra məsələn ilk əvvəllər kompüterdən qorxurdum. Niyə? Nə bilim, nəsə, yəni ilk Ehtiyat edirdiniz ehtiyat ki, eləyirdim, nəyisə səhv eləyərəm, nə eləyərəm. Amma qorxumdan öhdəsindən yəni müvəffəqiyyətlə gəlməyə bacardım. adətən insanlar bir şey haqqında daha çox bildikcə ondan qorxmamağa başlayırlar, hə? Yəni baxıb da necə qorxular. Yəni nəyisə itirmək qorxusu da ola bilər. Neysə qazanmaq qorxusu necə? Misal üçün 100.000 manatı qazansaz, bu sizi qorxudar ki, bu boyda pulum var əlimdə, bilmirəm necə eləyim, nə edeyim, hə? Yox, qorxutmaz. Onda qazanaq, hə? İnşallah. 6-cı sual, 300 manat itirilməyən məbləğ təyin edilsinmi? Xeyr, elə tezdir. Sual belədir. Edo dövrünün sonunda yaranan Sakura xalq mahnısı hansı ölkəyə məxsusdur? A. Meksika, B. Kanada, C. Yaponiya, D. Çili.